bir sual. Mirena spiralı aybaşını tamamilə kəsirmi, klimaks yaradırmı? Mirena spiralı barədə bu hormonal müalicəvi məqsəddə tətbiq edilən spiraldır. Bizə ən çox verilən sual budur ki, doktor, mən klimaks olacağımı Mirena qoysam, aybaşım tamamilə kəsiləcəkmi? Dəyərli qadınlar, Mirena spiralı həqiqi klimaks yaratmır. Yəni həqiqi klimaks yumurtalıq işinin dayanmasıdır. Yumurtalıqların artıq hormon ifraz etməsini dayandırmasıdır. Bu 50-55 yaşlar arasında fiziolojik olaraq baş verir. Mirena yumurtalıq işinə təsir göstərmir. Mirena yalnız uşaqlığın iç qatını nazildərək, onu sanki bir atrofiyaya uğradaraq sizin aybaşı qanamalarınızı azaldır. Və siz artıq əvvəlki kimi deyil, az miqdarda ləkələnmə şəklində bir aybaşı görürsünüz. Çox az qadınlarda hətta bu aybaşılar itə də bilər. Amma aybaşınızın itməyi sizin klimaks olmağınız, menopoz olmağınız, yumurtalıq işinin dayanması demək deyildir. Mirena spiralını xaric etdikdən sonra aybaşılarınız əvvəlki kimi bərpa olunacaq.